Çangan F70 avtomobilləri barədə danışması üçün hal-hazırda mənimlə bir yerdə, mənim yanımda şirkətin marketing nümayəndəsi Samir Qədirovdur və mən əminəm ki, o mənə də, sizə də, hər kəsə də Çangan brendi və onun imkanları barədə ətraflı məlumat verəcək. Nə deyə bilərsiniz? Məmnun oldum Samir bəy. Bəli, Çangan Azərbaycanda artıq öz yeni nəfəsi ilə həm izləyicilərin, həm də media əhli arasında müzakirələrə səbəb olmuşdu. Hazırda gördüyünüz modellər bundan əvvəl Azərbaycana gətirilən bütün modellərdən tamamilə fərqlənir və daha üstündür. Daha cəlbedici dizayn, daha üstün texnologiyalar, daha keyfiyyətli və müasir avtomobillərin istehsalı nəinki Azərbaycanda, ümumiyyətlə Çanganda Çangan brendinin əsas strategiyasına çevrilmişdir. Hal-hazırda Çangan Çinin ən böyük avtomobil istehsalçısıdır və il ərzində 3 milyondan artıq avtomobil istehsal edir. Bununla da avtomobillərin keyfiyyəti və texnologiyaları və paralel olaraq da model sırası da artır. Elə F70 də Çanganın yeni modellərindən biridir. Mən istəyirəm sizinlə bir yerdə gəlindir avtomobilə nəzər salaq. Avtomobil öndən çox sərt bir görünüşə malikdir. Çox künclü radiator barmaqlıqları, avtomobilin daha aqressiv görünməsi üçün qalın qara bir dekorasiya ilə çevrələnmişdir. Hətta iki tərəfdə duman ışıqları, ön hissənin sport elementləri daha da zənginləşdirilib, üç ölçülü də dizayna malikdir. Və ona görə də soruşmaq istəyirəm, avtomobilin hansı göstəriciləri bizim izləyicilərimizə daha maraqlı ola bilər? Bəli, avtomobil 1.9 litr dizel mühərrikə 150 at gücünə malikdir. Bu mühərrik fantastik 350 Nm dartqa qüvvəsi verir. Mexaniki, diqqət yetirin, 6 pilləli transmissiyada bu avtomobilin yeniliklərindən biridir. Təbii ki, 4x4 rejiminə, 230 mm yerdən hündürlüyə, yəni clearance-ə və ən minimal komplektasiyada belə yüngül lehimli 17 düyümlük disklərə sahibdir. Yolsuzluq həvəskarları, kommersiya tipli avtomobil idarə edənlərin və sözün əsl mənasında böyük avtomobil sürmək istəyənlərin tam ürəyinc olacağına əminəm. Samir bəy, mən sizinlə tamamilə razıyam. Ümumiyyətlə, burada gördüyümüz, indiyə qədər baxdığımız bütün Çangan modelləri çox baxımlı, zövqlü, gözəl bir dizayna malikdir, həm də cəlb edicidirlər. Elə qonaqlarımızın sözlərindən də göründüyü kimi, müasir texnologiyalar və sürücülük qabiliyyətinə görə də Çangan öndədir. Samir bəy, mən sizə təşəkkür edirəm bu gözəl məlumatlara görə və təbii ki, Çangan ailəsinə də buradan uğurlar arzu edirik.